Texnologiya insanların iş yükünü azaltmağa və vaxtı daha səmərəli istifadə etməyə kömək edir. Bu, günümüzdə işitməyə öyrəşdiyimiz bir hala çevrilib. Bilirsiniz ki, artıq xidmət sektorunda robotların əməyindən istifadə edilir. İndi təqdim edəcəyimiz sujetdə yenə bir robotun köməyinə müraciət edilib. Bu dəfə xəstəxanada. Maraqlıdır, bir robot xəstəxanada hansı işlə məşğul ola bilər? İzləyək. Xəstəxanalarda artıq 7-24 iş ritmi normaya çevrilib. Bu səbəbdən ixtisaslı və sürətli mütəxəssislər tapmaq gün keçdikcə daha da çətinləşir. Almaniyadakı tibb müəssisələrindən birində personalı və ziyarətçiləri isti yeməklə təmin etmək üçün robotun köməyinə müraciət edilib. Yeməkxanalarımız pik saatlarda açıq olur. Gecə və həftə sonu demədən fasiləsiz işlədiyimizdən hədəfimiz işçilərimizə qısa müddət ərzində sağlam qidanı əl çatan etməkdir. Məqsədimiz əməkdaşlarımızı robotlarla əvəz etmək deyil, kadr çatışmazlığının öhdəsindən gəlməkdir. Yeməkxanalarımızdakı gərgin iş rejiminə tab gətirəcək işçi tapmaq getdikcə çətinləşir. Bu səbəbdən də prosesə robotun cəlb edilməsi tamamilə ağla batan və məntiqli çıxış yoludur. Ancaq cəmi bir neçə dəqiqə ərzində 120-yə qədər müxtəlif çeşiddə yemək hazırlayan robot tam avtonom işləmir. İşçilər hər gün soyuducunu artıq doğranmış və əvvəlcədən hazırlanmış ingredientlərlə doldururlar. Robot isə həmin ərzaqları ocaqda qızardır, qarışdırır, lazımi ədviyyatlar əlavə edərək ləziz təamlar hazırlayır. Bu dəfə tərəvəzlər daha xırçıltılı idi. Makaron da yaxşı bişmişdi. Bir sözlə, yeməklər çox dadlı idi. Buradakı yeməklərin dadına ilk dəfədir baxıram. Çox bəyəndim. Düşünürəm ki, gələcəkdə bir çox müəssisə işçi qüvvəsinin çatışmazlığını bu yolla həll edə biləcək. Qeyd edək ki, köməkçi robot mayın sonundan etibarən bu xəstəxanada çalışır. Onun hazırladığı bir-birindən dadlı yeməklərin qiyməti isə 6-9 avro arasında dəyişir.